Sabiq Vergilər Naziri Fazil Məmmədovun vəziyyəti pisləşdiyi üçün o təcili olaraq Türkiyəyə aparılıb. Fazil Məmmədovun yaxınlarından Uyğun Qoca verilən məlumata görə, sabiq nazirin qaraciyərində problem yarandığı üçün Türkiyədəki məşhur xəstəxanalardan birinə yerləşdirilib. Qeyd edək ki, Fazil Məmmədov 28 may 1964-cü ildə Şamaxı rayonunda anadan olub. 1985-ci ildə Bünyazadə adlı Azərbaycan Xalq Təsərrüfatının üstünü Maliyyə Kredit Fakültəsini bitirib. O, 1999-cu ildə iyun ayının 20-sində Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Baş Dövlət Vergi Müttəfiqliyinin rəisi seçilib. 2000-ci il fevral ayının 11-də vergilər naziri təyin edilib. 5 dekabr 2017-ci ildə həmin vəzifədən azad edilib. Fazil Məmmədov həmçinin Azərbaycan Güləş Federasiyasının prezidentidir.